Salam əziz şagirdlər, hoş gördük sizləri. Riyaziyyat dərsimiz başladı. Dərsimizin bugünkü mövzusu santimetrdir. Santimetr mövzusu ilə tanış olmaq üçün biz dərslik səhifə 51-də verilən qaydalarla tanış olacağıq və səhifə 52-də verilən tapşırıqları yerinə yetirəcəyik. Hatırlayırsınızsa, ötən dərsdə biz sizinlə uzun və qısa məsafələri ölçməyi öyrənmişdik. Bunun üçün biz müxtəlif ölçü vahidlərindən, qısqacdan, kubdan istifadə etdik. Eyni zamanda qarış, ayaq, addımdan da istifadə etmişdik. Gəlin görək, bəs santimetr nədir? Araşdırma bölməsindəki təsvirə diqqət yetirək və tapşırığın şərtini oxuyaq. Lalə şəkil albomunu bəzəmək üçün kənarlarını qarışla ölçdü. O, kiçik qardaşından uzunluğu 3 qarış olan lent kəsməyi xahiş etdi. Qardaşı öz qarışı ilə ölçüb 3 qarış uzunluğunda lent kəsdi. Lalə bu lentin qısa olduğunu gördü. Sizcə lentin qısa olmasının səbəbi nə idi? Nə üçün sizcə 3 qarış lent qısa gəldi? Doğrudur, çünki qardaşı Lalədən kiçik idi. Deməli, onun qarışı da Lalənin qarışından daha kiçik idi. Bu səbəbdən də lent qısa gəldi. Yaxşı, eyni ölçü vahidindən istifadə etmək üçün bizə nə lazımdır? Doğrudur. Lentin uzunluğu eyni alınması üçün biz eyni ölçü vahidindən istifadə etməliyik və bu zamanda müxtəlif əşyalardan yararlana bilərik. Bu əşyalardan biri elə açar sözlərdə gördüyümüz xətkeşdir. Xətkeşin təsvirinə diqqət yetirək, görərik ki, onun üzərində sıfırdan başlayaraq ədədlər sıra ilə düzülüb və onlar arasındakı məsafə eynidir. Açar sözlərimizin aşağı hissəsində isə bizə santimetr verilib. Santimetr verilən ədədlər arasındakı məsafəyə deyilir. İki ədəd arasındakı məsafə 1 santimetrə bərabərdir. Gəlin xətkeşlə necə işləməyi öyrənək. Santimetr ümumi uzunluq vahidlərindən biridir. Qısa olaraq sm kimi yazılır. Xətkeşdən istifadə etmək üçün biz müəyyən qaydalara əməl etməliyik. Məsələn, verilən karandaşın uzunluğunu ölçək. Karandaşın uzunluğunu ölçmək üçün biz xətkeşin başlanğıc hissəsini, yəni sıfır nöqtəsini karandaşın uç hissəsinə yaxınlaşdırmalıyıq. Baxmalıyıq ki, eyni yerdə olsunlar. Karandaşın başlanğıcı sıfır nöqtəsinə düşdüsə, indi isə karandaşın sonuna baxırıq. Karandaşın sonluğu hansı hissəyə düşür? 13 ədədinin üzərinə. Deməli, bu karandaşın uzunluğu 13 santimetrdir. Bələdçi bölməsində verilən əşyalara diqqət yetirək və onların uzunluqlarını ölçməyə çalışaq. Nümunədə artıq bizə verilən əşyanın uzunluğu xətkeşlə ölçülüb. Əşyanın başlanğıcı sıfır nöqtəsinə qoyulub, daha sonra isə sonuna baxırıq. Hansı ədədin üzərinə düşür? 2-nin. Deməli, bu əşyanın uzunluğu 2 santimetrdir. Gəlin, biz də A, B, C bəndində verilən əşyaları eyni qayda ilə ölçək. Xətkeşimizi gətirək, sıfır nöqtəsini başlanğıcına qoyaq və baxaq. Pozanın uzunluğu neçə santimetr oldu? Doğrudur, 3 santimetr. İndi isə qayçını ölçək. Xətkeşdən istifadə edək, sıfır nöqtəsini əvvələ qoyaq və qayçının uzunluğunun son hissəsinə baxaq. Neçəyə qədər uzandı? 6-ya qədər. Deməli, qayçının uzunluğu 6 santimetrdir. İndi isə darağın uzunluğuna baxaq, xətkeşimizi bir qədər maili qoyaq və sıfır nöqtəsindən başlayaraq darağın uzunluğuna baxaq. Darağın uzunluğu hansı ədədin üzərində bitir? 4-ün. Deməli, darağın uzunluğu 4 santimetrdir. Tapşırıq 1. Zolaqların uzunluğunu xətkeşlə ölçün. Onları uzundan qısaya sıralayın. Gəlin başlayaq. İlk zolağımızın uzunluğunu ölçək. Xətkeşdən istifadə etdik. Başlanğıcı 0-ın üzərindədir və sonu isə 4 ədədinin üzərində bitir. Deməli, zolağın uzunluğu 4 santimetrdir. Qırmızı zolağımızı ölçək, yenə xətkeşimizi qoyaq və uzunluğuna baxaq. Qırmızı zolaq 5 santimetr. İndi isə yaşıl zolağımızı ölçək, yenə xətkeşimizi qoyaq. Başlanğıc 0 ədədinin üzərində, sonu isə 3-ün üzərindədir. Deməli, yaşıl zolağın uzunluğu 3 santimetrdir. İndi isə biz bu zolaqları uzundan qısaya doğru düzməliyik. Ən uzun zolaq hansı oldu? Bəli, 5 santimetr uzunluğunda olan qırmızı zolaq, daha sonra 4 santimetr uzunluğunda olan sarı zolaq və sonuncu 3 santimetr uzunluğunda olan yaşıl zolaq. Tapşırıq 2. Verilən lentdən 4 santimetr kəsildi. Qalan lentin uzunluğunu tapmaq üçün misal yaz.
Əvvəlcə gəlin görək bu lentin özünün uzunluğu nə qədərdir. Xəttkeşdən istifadə edək. Lentin başlanğıc hissəsini 0-ın üzərinə qoyaq və lentin sonuna baxaq. Lentin uzunluğu nə qədər oldu? Doğrudur. 14 sm. İndi bu lentdən 4 sm kəsilibsə yerdə nə qədər qalar? Bunu necə tapa bilərik? Gəlin uyğun misalı yazaq. 14 sm çıxılsın 4 sm. Bərabərdir 10 sm-ə. Deməli, bu lentdən 4 sm kəsilərsə, 10 sm lent qalar. Xəttkeşdən istifadə etməklə biz özümüzdə müəyyən uzunluqda parçalar çəkə bilərik. Gəlin görək, xəttkeşdən istifadə edərək biz necə parça və ya düz xətt çəkə bilərik. Bunun üçün biz dəftərin üzərində xəttkeşimizi düzgün qaydada yerləşdiririk və damaların kəsişmə nöqtəsinə başlanğıc hissəni qoysaq daha rahat olar. Damaların kəsişmə yerində 0 nöqtəsini bərabər qoyuruq və orada bir nöqtə qeyd edirik. Bu, bizim çəkmək istədiyimiz parçanın başlanğıc hissəsi olacaq. İndi isə düşünək, biz parçanı hansı uzunluqda çəkmək istəyirik? Məsələn, 2 sm. Xəttkeşin üzərində 2 ədədini tapırıq və həmin xanaya da bir nöqtə işarəsi qoyacaq. Artıq bizim başlanğıc və son hissəni göstərən nöqtələrimiz hazırdır. İndi isə bu iki nöqtəni bir-biri ilə düz xətlə birləşdirək və çəkmək istədiyimiz parça hazır olsun. Bu parçamızın ölçüsü 2 sm olacaq. Tapşırıq 3. Parçanın uzunluğunu ölçün. Dəftərdə uyğun parçalar çəkin. Bu parça ilə eyni uzunluqda. Əvvəlcə gəlin bu parçanı ölçək, görək parçanın uzunluğu nə qədərdir. Sonra isə onunla eyni uzunluqda olan parçanı dəftərimizdə çəkək. Xəttkeşimizi götürək və başlanğıc hissəsini 0-a qoysaq, görərik ki, parçanın uzunluğu 9 sm-dir. Bu parça ilə eyni uzunluqda olan bir parçanı da özümüz dəftərdə çəkək. Xəttkeşimizi götürək, 0 nöqtəsindən başlanğıc hissəni qeyd edək. İndi isə 9 ədədinin üzərindən son nöqtəmizi qeyd edək və başlanğıc və son nöqtələr arasındakı məsafəni xətlə birləşdirək. Parçamızın uzunluğu 9 sm oldu. Növbəti addımda bu parçadan 2 sm qısa olan bir parça çəkməliyik. Bu parçanın uzunluğu 9 sm-dirsə, ondan 2 sm qısa parçanın uzunluğu nə qədər olar? Doğrudur, 7 sm. Gəlin çəkək. Xəttkeşimizi düzgün yerə qoyaq. 0-ın üzərindən başlanğıc nöqtəni qeyd edək və 7 sm olduğuna görə 7-nin üzərində də son nöqtəni qeyd edək. İndi isə başlanğıc və son nöqtələri birləşdirək. Və 7 sm-lik parçamız hazırdır. Bu parçadan 3 sm uzun. Verilən parça 9 sm-dir. Ondan 3 sm uzun parça nə qədər olar? Bunu tapmağı və çəkməyi isə sizə tapşırıram. Tapşırıq 4. Aynur uzunluğu 8 sm və 5 sm olan iki zolağı ucuca birləşdirdi. Alınan zolağın uzunluğunu tapın. İki zolaq verilib, biri 8 sm, biri isə 5 sm. Onları ucuca bağlamaq nə deməkdir? Doğrudur. Onları ucuca bağlamaq, onları toplamaq mənasındadır. Gəlin onların uzunluqlarını toplayaq. 8 sm üstə gəl 5 sm bərabərdir. 13 sm. Deməli, aynurun ucuca bağladığı zolaqların uzunluğu birlikdə 13 sm olacaq. Tapşırıq 5. Göy və sarı zolaqlar eyni uzunluqdadır. Lalə bu iki zolağı ucuca qoyub yapışdırmaq istədi. İki zolağın uzunluğu neçə sm olar? Gəlin, göy və sarı zolaqların uzunluqlarını əvvəlcə xəttkeşlə ölçək. Xəttkeşimizin 0 nöqtəsini zolağın başlanğıc hissəsinə qoyduq və zolağın uzunluğuna baxırıq. 6 sm üzərində qeyd edirik. İndi isə növbəti zolağı ölçək. Xəttkeşimizi bir qədər maili qoyaq. 0 yenə zolağın başlanğıc hissəsində olsun və zolağın sonu hansı ədədin üzərindədir? 6-nın, deməli, ikinci zolağımızın uzunluğu da 6 sm-dir. Bəs onları ucuca qoysaq, birlikdə uzunluqları nə qədər olar? Necə tapaq? Bəli, biz toplamadan istifadə edə bilərik. 6 sm, üstə gəl 6 sm. 6-nın 2 qatı 12 etdiyi üçün bərabər olacaq 12 sm-ə. Tapşırıq 6. Qırmızı zolaq
yaşıldan 5 cm qısadır. Yaşıl zolağın uzunluğunu tapmaq üçün misal yazın. Cavabı necə yoxlamaq olar? Təsvirdən də verildiyi kimi qırmızı zolağın uzunluğu 5 cm-dir. Əgər qırmızı zolaq yaşıldan 5 cm qısadırsa, deməli yaşıl zolaq qırmızı zolaqdan 5 cm uzundur. Gəlin misal yazmaqla həll edək. Yaşıl zolağın uzunluğunu necə tapa bilərik? Bəli, 5 cm üstəgəl 5 cm bərabər olacaq 10 cm. İndi isə gəlin yoxlayaq, görək düzgünmü tapdıq? Yoxlamaq üçün bizə xətkeş lazım olacaq. Yaşıl zolağın uzunluğunu ölçək və görək düzgünmü tapmışıq. Xətkeşimizi qoyaq, sıfır nöqtəsi başlanğıc hissəyə və zolağın sonuna baxaq. Onun üzərində dayandığı üçün deməli yaşıl zolağın uzunluğu 10 cm-dir. Deməli biz düzgün tapmışıq. İş dəftəri səhifə 47, 48 və 49-da olan uzunluğa aid bir neçə tapşırığa da nəzər yetirək. Tapşırıq 2. Xətkeşlə ölçü, boş yerlərə uyğun ədədləri yaz. Qarışqa yuvası ilə çiyələk kolu arasındakı yol neçə santimetrdir? Qarışqa yuvası ilə çiyələk kolu arasındakı məsafəni xətkeşimizi qoyaq və ölçək. Neçə santimetr oldu? 8. Xanaya 8 ədədini qeyd edək. Növbəti addıma baxaq. Çiçəklə yuva arasındakı yol neçə santimetrdir? Çiçəyin təsviri aşağıda verilib, yuva isə yuxarıda. Gəlin onların arasında olan məsafəni ölçək. Xətkeşi qoyaq və baxırıq. 6 santimetr. Boş xanaya qeyd edirik. Çiyələk kolu ilə çiçək arasındakı yol neçə santimetrdir? Çiyələk kolu ilə çiçək arasında. Xətkeşimizi qoyaq və ölçürük. Neçə santimetrdir? 10 santimetr. Boş xanaya qeyd edirik. Tapşırıq 6. Qırmızı parça göy parçadan neçə santimetr qısadır? Parçaları ölç və uyğun misal yaz. Gəlin qırmızı parçanı xətkeşimizdən ölçək. Qırmızı parçanın uzunluğu oldu 3 santimetr. Üzərində qeyd edək. İndi isə göy parçanı ölçək. Göy parçanın uzunluğu oldu 10 santimetr. İndi isə qırmızı parçanın göy parçadan neçə santimetr qısa olduğunu tapaq. Bunu necə tapa bilərik? Doğrudur, çıxma əmrindən istifadə edək. 10 cm çıxılsın 3 cm bərabərdir 7 cm. Deməli, qırmızı parça göy parçadan 7 cm qısadır. İş dəftərində olan digər tapşırıqları da sərbəst şəkildə yerinə yetirməyi unutmayın. Sağ olun, gələn dərslərdə görüşənə dək. Salam əziz birincilər. Bizim bugünkü həyat bilgisi dərsindən olan mövzumuz nəqliyyat növləri adlanır. Ağıllı ballar, siz bu vaxta qədər müəyyən nəqliyyat növlərini yollarda görürsüz. Həmçinin həmin nəqliyyat növlərinin hansı olduqlarını da bilirsiniz, yəni öyrənmisiniz. Gəlin bugün biz həmin nəqliyyat növləri haqqında başqa məlumatları əldə etməyə çalışaq. Eyni zamanda birinci işimizi başlayarkən o nəqliyyat növlərinin şəkilləri ilə işimizə başlayacağıq. Gəlin birinci şəkildəki nəqliyyat növlərini ayırmağa çalışaq. Gördüyünüz kimi maşın, qatar, velosiped, motosikl, gəmi, avtobus və təyyarə gördük. Uşaqlar, bu nəqliyyat növlərini əgər biz ayırmalı olsaq, hansı növlərini ayıra bilərik? Afərin, nəqliyyat növlərindən bəziləri su, bəziləri hava, bəziləri isə quru, bəziləri isə dəmir yol nəqliyyat növlərinə ayrılır. Uşaqlar, bunlardan maşını, velosipedi, motosiklı, həmçinin avtobusu, quru nəqliyyat növlərinə, qatarı dəmir yolunda getdiyinə görə dəmir yol nəqliyyat növünə, hava nəqliyyat növünə isə təyyarəni, vertolyotu, su nəqliyyat növünə isə gəmini, qayğı və s. Aid etmək olar. Uşaqlar, bəs sizcə nəqliyyat növləri bizim işimizi necə asanlaşdırır? Yəni, biz nəqliyyat növləri olmadan həyatımızı davam edə bilərik? Müxtəlif cavablar verdiyinizə əminəm. Gəlin, indi bu sualın cavabını birlikdə müzakirə edərək tapaq. Ağıllı ballar, nəqliyyat növləri bizim həyatımızda çox böyük rol oynayır. Onlar bizim bir yerdən digər yerinə vaxtında daha qısa müddətə çatmağımıza xidmət edir. Əgər nəqliyyat növləri olmasa, biz bir yerdən digər yerə məcburi piyada getməli olarıq və bu bizim həm yorulmağımıza, eyni zamanda çoxlu vaxt sərf etməyimizə səbəb ola bilər.
Ağıllı ballar, gəlin başqa bir tapşırığı yerinə yetirək. Bu tapşırığa nəzər yetirin. Şəkildə bir neçə varlığı görürsüz və həmin varlıqlardan hansının nəqliyyat vasitəsi olduğunu bildirəcəyik, onu adlandırmağa çalışacaq. Daha sonra isə onlardan siz özünüzdə qeydlər aparın, hansından daha çox istifadə edirsiniz. Bəlkə ola bilər bəziləriniz bu nəqliyyat növlərindən biri ilə ümumiyyətlə heç tanış deyil və yaxud istifadə etməyib. Gəlin bunu birlikdə araşdıraq. Uşaqlar, bunun üçün əvvəlcə bu nəqliyyat növlərini adlandırmağa çalışacağıq. Gəlin birinci şəkilləri ayrı-ayrılıqda adlandıraq, daha sonra isə nəqliyyat növlərinin qarşısına qeyd işarəsi qoyaq. Birinciyə diqqət yetirin. Sizcə bu hansı nəqliyyat növüdür? Afərin, bu yeraltı nəqliyyat növlərindən biri olan metrodur. İkincisində kitab görürük, kitab nəqliyyat növüdürmü? Xeyr, təbii ki, buradan keçdik. Üçüncüsündə tısbağanı görürük. Tısbağa bir canlıdır, heyvandır və o nəqliyyat növü sayıla bilməz. Növbəti şəklə baxdıqda isə burada avtobus görürük. Avtobusla yəqin ki, siz gündəlik həyatınızda çox tez-tez qarşılaşırsınız. Avtobusdur və bu bir nəqliyyat növüdür. Sonuncu şəklimiz isə velosipeddir. Bəlkə də çoxunuzun velosipedi artıq var və siz onları mütəmadi olaraq istifadə edirsiniz. Deməli, biz nəqliyyat növü kimi metronu, avtobusu və velosipedi işarələdik. Digərləri isə nəqliyyat növü sayılmır. Gəlin növbəti tapşırığımıza nəzər salaq. Ağlı ballar, növbəti tapşırığımız isə şəkildə gördüklərinizi öncə adlandırmaqla başlayacaq. Daha sonra isə bu vasitələrin hansı məqsədlə istifadə olunduğunu izah eləməyə çalışacaq. Gəlin birincisini adlandıraq. Bu nədir? Siz bunu harada görmüsünüz? Bunlar daha çox, bu vasitə daha çox harada istifadə olunur? Afərin. İndi isə mən cavablar deyəcəm. Siz isə cavabınızın doğru olub olmadığını yoxlayacaqsınız. Bu liftdir. Ən çox hündür mərtəbəli binalarda birinci mərtəbədən və yaxud başqa bir mərtəbədən başqa bir mərtəbəyə qalxmaq üçün istifadə olunan bir vasitədir. Uşaqlar, bu vasitənin nə olduğunu və necə ondan istifadə etməli olduğumuzu aydınlaşdırmaq üçün gəlin birinci liftdən istifadə qaydasına nəzər yetirək. Uşaqlar, liftdən istifadə edərkən müxtəlif təhlükəsizlik qaydalarına riayət eləmək lazımdır. Həmin qaydalar hansılardır? Məsələn, liftə daxil olduğunuz zaman sakit və səssiz şəkildə dayanıb, növbəti mərtəbədə liftin qapılarının açılmasını və sizin oradan çıxmanızı gözləmək lazımdır. Liftin düymələrinə bilmədən əl vurmaq bu böyük bir təhlükə ilə qarşılaşmağınıza səbəb ola bilər. Lift birdən-birə dayana bilər və yaxud müəyyən təhlükəsizlik qaydaları gözlənilmədiyi üçün liftin işləmə prosesi dayandığı zaman siz orada qorxa bilərsiniz və yaxud başqa bir təhlükə ilə üzləşə bilərsiniz. Ona görə liftin düymələrinə icazəsiz toxunmaq olmaz. Yaxşı olar ki, bunu valideynləriniz etsin. Növbəti şəkilə baxırıq. Növbəti şəkildə nə görürsünüz? Bəlkə bəziləriniz bu vasitədən istifadə edib, bəziləriniz isə istifadə etməyib. Uşaqlar, bu metroda istifadə olunan hərəkətli pləkandır. Yəni, gördüyünüz kimi bu pləkanların üzərində dayandığımız zaman hərəkət nəticəsində pləkan bizi yuxarı qaldırır. Yəni, burada özümüzün hərəkət eləməyimizə ehtiyac yoxdur. İndi isə bura, yəni üçüncü hissəyə baxırıq. Üçüncü hissə isə bəlkə də bəziləriniz bu vasitədən istifadə edib. Bu vasitə kanat adlanır. Bax, bu gördüyünüz kabinənin hərəkət etməsidir. Bu, kanat vasitəsilə bir tərəfdən digər tərəfə keçməkdir. Bu qədər uşaqlar. Biz artıq bu üç vasitənin nə olduğunu öyrəndik və onlardan istifadə qaydalarını da bildik. Nəzərinizə çatdırmaq istəyirəm ki, ikinci vasitədən istifadə zamanında diqqətli olmaq lazımdır. Burada özü hərəkət etdiyi üçün bunun üzərində qaçmaq olmaz. Eyni zamanda hərəkət istiqamətinin sağ tərəfində dayanmaq daha məsləhətlidir. Çünki sol tərəfdə digər insanların ya hərəkətinin, ya da ki bir tərəfdən digər tərəfə keçməsini gözləməlisiniz. Burada isə, yəni kanatda hərəkət zamanı isə, yaxşı olar ki, oturduğunuz yerdən tərpənməyəsiniz və kəmərləri bağlı saxlayasınız. Bu, sizin təhlükəsizlik qaydalarına riayət eləməyinizə səbəb olacaq ki, bunun nəticəsində də siz təhlükəsiz bir vəziyyətdə öz yolunuzu davam elətdirəcəksiniz. Bu qədər ağıllı ballar. Biz bugün nəqliyyat növləri haqqında
məlumat əldə elədi, nəqliyyat növlərinin hansılar olduğunu öyrəndi və orada müxtəlif təhlükəsizlik qaydalarını necə əməl edəcəyimizi araşdırdıq. Və bir də nəzərinizə çatdırım ki, nəqliyyat vasitələri bizim həyatımızı daha da asanlaşdırır. Bu qədər. Sağ olun, sağlam olun. Növbəti dərslərimizdə mütləq görüşənə qədər.